Siyasətin izahlı lüğəti efirdədir. Beynəlxalq sular vasitəsilə birbaşa əlaqəni bərpa etmək Türkiyə tərəfinin maraqlarına uyğundur. Beynəlxalq sular nədir? Sualımızı Siyasi Elmlər üzrə fəlsəfə doktoru, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin baş məsləhətçisi Mətin Məmmədli cavablandırır. Beynəlxalq sular dövlətlərin suverenliyindən kənarda olan okean və dəniz ərazilərini əhatə edir. Bu ərazilər Birləşmiş Millətlər Təşkilatının dəniz hüququ üzrə konvensiyasına əsasən müəyyən edilir və ümumiyyətlə dövlətlərin suverenliyi çərçivəsində daxil olmayan su hövzələrini əhatə edir. Beynəlxalq sular hər kəs üçün açıqdır və burada dövlətlər gəmilərini hərəkət etdirə, resursları araşdıra və istismar edə bilərlər. Beynəlxalq sular anlayışı xüsusilə dəniz ticarəti, balıqçılıq və enerji resurslarının kəşfiyyatı üçün böyük əhəmiyyət daşıyır. Bu ərazilərdə dövlətlərin maraqları bir-biri ilə toqquşa bilər və bəzən münaqişələrə səbəb ola bilər. Məsələn, Cənubi Çin dənizində Çin və qonşu ölkələr arasında mübahisələr beynəlxalq suların hüquqi rejiminin aktual olduğunu göstərir. Beynəlxalq sular həmçinin ətraf mühitin qorunması baxımından da əhəmiyyətlidir. Qlobal istiləşmə və okean səviyyəsinin artması kimi məsələlər beynəlxalq suların idarə olunmasında qlobal əməkdaşlığın vacibliyini vurğulayır.